Xatırlayırsınızsa, oktyabrın 12-sində Bişkekdə görüşün keçirilməsi ilə bağlı bir proqnoz verildi. Azərbaycan, Rusiya və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü olacaq. Ancaq dərhal Ermənistandan bugün belə bir açıqlama gəldi. Ararat Mirzayan həmin görüşdə iştirak etməyəcəyini açıqladı. Sizcə Ermənistan bu görüşdə niyə imtina edir? Yəni, Azərbaycan Granada'dan imtina etdi. Ola bilər mi ki, ona qarşılıq olaraq bu da Bişkek görüşündən imtina edir? Yoxsa digər başqa səbəblər mi var? Öncə onu deyim ki, bu bir təklif idi. Rusiya Xarici İşlər Naziri Muavini tərəfindən açıqlandı ki, biz təklif eləmişik, Azərbaycan razılaşıb. İndi Ermənistanın cavabını gözləyirdilər, Ermənistan da imtina edib. İkincisi, Granada ilə müqayisəyə gəlməyəcək. Niyə? Çünki sizin efirdən elə sizlə bir yerdə dəfələrlə biz ifadə etmişik bu fikri ki, sentyabrın birindən başlayan bir dreyf hərəkatı var. Ermənistanın Moskvadan kənarlaşma, onun orbitindən kənarlaşma, uzaqlaşma, onun çətirin altından çıxma kimi cəhdlərini müşahidə edirik. Davamlı şəkildə bu barədə, bu istiqamətdə 7 milli addımlar atır Ermənistan obrazlı dillə desək və sonuncu bu Bişkekdəki toplantıya da qatılmaması, bilirsiniz ki, Rusiyanın platforması Bişkekdə təşkil olunacaq Rusiyanın platformasıdır. Belə maraqlıdır ki, yəni Rusiya təşkil edir, amma Rusiyanın bu təklifindən imtina edir Ermənistan. Ermənistan yəni, çox da rastlaşdığımız bir reaksiya deyil adətən. Açığı mən bunu gözləyirdim və bunu elə onu bayaq qeyd etmək istəyirdim ki, Ermənistan bundan sonra bu istiqamətdə davamlı şəkildə yüksələn xətlə addımları davam etdirəcək. Yəni, heç bir, əgər təbii ki, gözlənilməyən force major hallar olmasa, misal üçün, Ermənistana hərbi siyasi, demək ki, rəhbərliyinə qarşı hər hansı bir terror hadisəsi və yaxud da ki, çevriliş cəhdləri olmasa, bu xətti izləyəcəyini düşünürəm, Aynur xanım. Açığı, son bir günlük əməliyyatın baş verməsi nəticəsində mən də gəldim, belə bir qənaətə gəldim. Moskva platforması və Moskvanın təşkil etdiyi istənilən platforma etimadını itirmişdir Azərbaycan. Azərbaycan üçün də bu artıq yəqinləşir. Çünki bilirsiniz ki, o bir günlük əməliyyatın keçirilməsi zərurətini süni şəkildə Azərbaycan üçün yaradan məhz Moskvanın, yəni Rusiya sülhməramlı kontingentinin fəaliyyətsizliyi oldu. Biz bilirik ki, üç tərəfli sazişə görə onlar çıxartmalı idi 10 min yaraqlını. Onlar 10 min yaraqlını çıxartmadılar. Regionun silahsızlaşdırmasını həyata keçirmədilər, hansı ki, bunlar onların öhdəliyi idi. Və biz məcbur qaldıq bir günün içində milyonlarla dəyəri olan silah sursatımızı zayi etdik, terrorçuların mundarqanına batırdıq və ən başlıcası şəhid verdik. Yəni, bu sualınıza yekun olaraq onu demək istəyirəm. Nəinki rəsmi İrəvan, rəsmi Bakı da artıq Moskvanın təşkil etdiyi və arbitr rolunu oynamaq istədiyi platformaları getdikcə mənə elə gəlir ki, Azərbaycan tərəfi də imtina edəcək. Buna, bu sözümə qüvvət olaraq bir argumenti də gətirim, yekunlaşdırıram. Gürcüstanda cənab prezident nə dedi? Biz istəyirik ki, Gürcüstanda görüşək. Əgər etimad göstərilirsə Bişkekə və Moskva platformasına, dövlət başçısı bu təklifi niyə versin? Elə deyilmi? Yəni, sadə sual çıxır ortaya. Demək ki, artıq Azərbaycan tərəfi özünün iradəsini ortaya qoyub, məsələni detallarına qədər çözüb, yerdə də artıq konstitusion quruluşu bərpa eləyib və platformalı da özü seçir.